Azyaşlı uşaqların diş və çənə problemi ilə bağlı yalnız uşaq stomatoloqlarına müraciət etmək lazımdır. Qərb rayonlarında uşaq stomatoloji poliklinikası yalnız Gəncə şəhərində olduğu üçün bir çox valideynlər övladlarında yaranan diş və çənə problemləri ilə bağlı böyük yaşlı insanlara baxan stomatoloqlara müraciət etməli olurlar ki, bu da balaca fidanlarda dişlərində və çənələrində bir sıra problemlərin yaranmasına səbəb olub. Problemlər yarandıqdan sonra isə valideynlər məcburiyyət qarşısında övladlarını Gəncə şəhərində yerləşən uşaq stomatoloji poliklinikasına gətirməli olurlar. Nəticədə isə uşaqların diş və çənə nahiyələrində yaranan problem bəzi hallarda öz həllini tapmır. Bəs böyük stomatoloqlara müraciət etdikdə uşaqlar hansı problemlər ilə üzləşirlər? Bu sualımıza Gəncə şəhər uşaq stomatoloji poliklinikasının baş həkimi Sevinc Qarayeva aydınlıq gətirib. Uşaqlara sırf uşaq stomatoloqları baxmalıdır. Onların ixtisasları ona uyğundur. Böyüklərlə çalışan stomatoloqlar uşaqlarda vaxtından əvvəl, yəni 6 yaşındakı daimi dişləri bunlarda çıxır. 90% onlar o dişlərlə süd dişlərini səhv salırlar və onların müalicəsi bizə gələcəkdə uşaqlarda yaranan diş-çənə anomaliyalarının qarşısını almış olmuş olur. Ümumiyyətlə, son dövrlərdə uşaqlarda dişlərin çürüməsi və həmçinin digər problemlər nədən yaranır? Valideynlər nəyə daha çox diqqət etməlidirlər? Uşaqlar uşaq yaşlarında süd və süd məhsullarından biraz kənar qaçırlar. Şirniyyatlara daha çox meyilli olduqlarına görə uşaqlarda vaxtından əvvəl dişlərdə çürümələr başlayır, karies növlərinə uyğun olaraq və fəsadlar ona gətirib çıxardır ki, uşaqlarda vaxtından əvvəl dişlər öz çənə cərgəsindən kənarlaşdırılır. Bu da bizim gələcəkdə uşaqlarda yaranan diş çənə cərgəsində anomaliyalara səbəb olur. Övladlarının diş və çənə problemləri ilə bağlı böyük stomatoloqlara müraciət edən və uşaqlarda problemlər yarandıqdan sonra yenidən uşaq stomatoloji poliklinikasının həkiminə müraciət edən valideynlər isə digər uşaqlarda bu problemin təkrar yaşanmaması üçün digər valideynlərə də uşaqlarını yalnız uşaq stomatoloqlarına göstərmələrini tövsiyə ediblər. Uşağı göstərdik, yaxşı müalicə getdi. Yəni başqa xanımlara da, nənələrə də məsləhət görərdim ki, onları bəli, böyük olan uşaq stomatoloq gətirsinlər. Həkimlərdən burada çox razıyıq. Bizə çox yüksək səviyyədə xidmət uşaqlara göstərilir. Elvin Qudratov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.